Salam, Real TV'de tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, ötən verilişimizdə biz Xürrəmilər hərəkatından, Babəkdən və bu dövrün öyrənilməsində olan boşluqlardan danışdıq. Dövr 9-cu əsr, Azərbaycanda xilafətin artıq feodal dağınıqlığı ilə əvəz edildiyi bir dövr başlayır, bir mərhələ başlayır. Ümumiyyətlə, feodal dağınıqlığı Azərbaycanda necə gedirdi? Dövlətlər yarandı müxtəlif. Şirvanşahlar, Sacilər, Şəddadilər, Rəvvadilər. Gəlin, bax, bu ilk, belə deyək, feodal dağınıqlığı dövründə yaranan Azərbaycan dövlətlərini araşdıraq. Kəmran, bu dövrün olduqca vacib xüsusiyyətlərindən biri ondan ibarətdir ki, biz xilafətdən əvvəlki dövrü də yada salsaq, təsəvvür edin ki, 600 ilə yaxın Əhəməni və Sasani imperiyalarının hökmranlığı dövrüdür. Yəni, Azərbaycan üzərində və bu iki böyük imperiya Azərbaycan varlığını məhv eləyə bilmədi, bizim dövlətçiliyimizi aradan qaldıra bilmədi. Bunun dalınca Ərəb xilafəti 9-cu əsrin ortalarına qədər. Yəni, bu üç imperiyanın dövründə Azərbaycan siyasi varlıq olaraq öz dövlətçiliyini, öz ənənələrini qoruyub saxlaya bildi. Biz keçən verilişlərdə də demişik, burada ən vacib məsələlərdən biri böyük Azərbaycanın ərazisinin artıq xilafətin süqutu ərəfəsində Oğuz Türkünün əlində olması idi. Oğuz dövlətinin özəyi buraydı. Yəni, hələ Səlcuq axınlarından çox qabaq burada Oğuz dövləti, Oğuz Türkü möhkəmlənmişdi. Bu, vacib məsələlərdən biridir və xilafətin süqutundan sonra mən ona feodal dağınıqlığı deməzdim. Əlbəttə, xilafətin süqutundan sonra Azərbaycan ərazisində yerli o qədim dövlətçilik ənənələri dirçəldi. Bunun dirçəlişin mənası ondan ibarətdir ki, bu məmləkətin qədim, biz bugün tarixin dərinliklərdə gedində bizim 5000 illik dövlətçilik tariximiz var. Bu o deməkdir ki, Azərbaycan xalqının dövlətçilik ənənələrini heç bir qüvvə aradan qaldıra bilməyib. Nə Əhəməni, nə Sasani işğalları, nə Ərəb işğalları. Ona görə də Ərəb xilafəti, Babəkin başçılığı edəyi xalq azadlıq hərəkatı Ərəb dünya imperiyasına elə bir zərbə vurdu ki, imperiya artıq çöktü, parçalanmağa başladı. Və Azərbaycan ərazisində bizim qədim dövlətçilik ənələrimiz dirçəlməyə başladı. Bu təbiidir, dövlətlər həmişə imperiyalar parçalanında onun ucqarlardakı canişinləri müstəqilləşirlər. Amma Ərəb xilafətinin özünün də sonlarına yaxın, Ərəb xilafətinin əsas sərkərdiləri özəyi, Türk mənşəli sərkərdilər burada üstünlük təşkil edirdilər. Məsələn, deyək ki, Babək hərəkəti ilə bağlı Afşin Heydər ibn Kavuz. Kim idi bunlar? Bunlar Orta Asiyadan, Əsrşan vilayətindən Türk əsilli sərkərdiləridir. Və buranın idarəçiliyində də onlar çox mühüm rol oynadılar. Və deyək ki, Sacilər dövləti yaranında onu idarə edənlər artıq Türklərdir. Və yerli Oğuz Türklərini idarəçiliyi bu Afşin Heydər İbn Kavus o nəsildən, Afşinlər nəslindən, Usurşan nəslindən olan Türklərin, Sacilərin əlinə keçməsi ilə əslində Azərbaycan Türk xalqının formalaşması prosesi başa çatdı 9-cu əsrdə. Yəni bu baxımdan bu dövlətçiliyin, Azərbaycan dövlətçiliyinin dirçəlməsi əlbəttə pərakəndəlik halında idi. Müxtəlif bizim ərazilərimizdə yerli dövlətlərin dirçəlişi hələ mərkəzləşmiş dövlətin yaranması üçün uzun əsrlər irəlidə idi. Amma fakt bundan ibarətdir ki, Azərbaycan xalqının dövlətçilik ənənələri dirçəldi. Mən burada bir məsələni xüsusi vurğulamaq istəyirəm. Bizim tarix dərsliklərimizə də bu indi əksini tapmağa başlayıb. Amma Sovet dövründə bizə Azərbaycan deyiləndə Arazdan şimaldakı Azərbaycan SSR deyilən bir müttəfiq respublikanın bu ərazini təqdim edirdilər. Amma tarixə baxanda xilafətin süqutu, Ərəb xilafəti nə qədər qüdrətli imperiya olsa da, Ərəb xilafəti Sasanilərdən qalan dövlət idarəçiliyini, ərazi idarəçiliyini, inzibati idarəçiliyi demək olar ki, dəyişdirmədi. Və xilafətdən sonra Arazdan şimaldakı bizim qədim Albaniyanın ərazisi ki var, Azərbaycan Albaniyası, o ərazi Arran adlanmağa başladı. Və sərhədlər dəyişmədi xilafət dövründə də. Arrana hərə daxil idi? Arranın üç böyük şəhər vardı. O üç böyük şəhərlərdən birisi Tiflis idi. O birisi Bərdə idi, o birisi də Dərbənd şəhəri idi. Yəni, xilafət süqut eləyəndə
bak bu ərazilərdə, Azərbaycanın şimalındakı bu tarixi ərazilərdə bizim dövlətçiliyimiz dirçəldi. Bax, məsələn, yaranan, siz adlarını çəkdiniz. Bəli, sacilər, salarilər, rəvvadilər, şəddadilər, şirvanşahlar. Amma bunlarla yanaşı, keçmiş xilafətin ərazisində Azərbaycan xalqına məxsus əmirliklər də yarandı. Dərbənd əmirliyi yarandı. Sonralar Dərbənd xanlığı o əmirlik əsasında yarandı. Deməli, Azərbaycanın ərazisinə daxil idi Dərbənd. Yəni, xilafət süqut eləyəndə bizim ərazimizdə yaranan dövlət qurumlarının torpaqlarına baxanda bizim atlaslar əlimizdədir. Bu, Azərbaycan torpağı olduğu artıq təsbit olundu. Xilafət dövründə də belə idi, xilafət parçalığında da yerində Azərbaycana məxsus Dərbənd əmirliyi yarandı. Tiflis əmirliyi yarandı. Biz ayrıcana bir xüsusi buna monoqrafiya, bizim gənc alimimiz Rəşad Mustafa xüsusi monoqrafiya həsr edir. Tiflis əmirliyi. Tiflis əmirliyi deməli 9-cu əsrin ortalarından başlayaraq 1122-ci ilə qədər, 1122-ci ilə qədər bizim burada dövlətimiz olub. Tiflis əmirliyi adlanan Tiflis Türk Müsəlman əmirliyi. Buranı nə vaxt ələ keçirdilər? İberiyadan hücum eləyən 4-cü David 1122-ci il Didiqorov vuruşmasında Tiflis əmirliyini ələ keçirir. O vaxta qədər Tiflis Azərbaycan şəhəri idi. Tiflis əmirliyinin ərazisi Azərbaycan türklərinə məxsus idi. Keçmiş Albaniyanın ərazisi idi. Yəni bu dövlətçilik dirçələndə bunların olduqca bir, məsələn Şəki əmirliyi yarandı. Şəki əmirliyinin sərhədləri Dəryal keçidinə qədər gedib çatırdı. Keçmiş Albaniyanın ərazisi olaraq. Yəni ona görə də bu tarix araşdırılanda biz öz sərhədlərimizin tarixini öyrənirik. Biz əlbəttə tarixi varisiyik. Biz bugünkü Birləşmiş Millətlər Təşkilatı tərəfindən tanınan, dünya birliyini tanınan ərazi bizim ərazimiz. Biz onun qanuni varisləriyik. Amma tarixi varisimiz olaraq biz indi Ermənistan deyilən dövlət bizim ərazimizdə yaranıb. Tiflis əmirliyi keçmiş Azərbaycan Türk feodal əmirliyidir. Yəni bu baxımdan da bu dövlətlərin yaranmasında bu amili xüsusi nəzərə almalıyıq. İkinci məsələ bizim xalqımıza bəyan olmalıdır, məlum olmalıdır. Xilafətin süqutundan bizə ağır bir yadigar da qaldı. O ağır yadigar bundan ibarətdir ki, xilafət dövründə bir tərəfdən Erməni Qırqaryan kilsəsi, Alban kilsəsini ləğv eləməyə çalışdı. Kilsələrin mübarizəsi başlandı. Azərbaycan ərazisi Alban kilsəsi, Qırqaryan kilsəsi ilə Gürcü Pravoslav kilsəsi arasındakı mübarizə meydanına çevrildi. Azərbaycan düzən ərazilərində isə tanrıçılıq, İslam qalib gəldi və beləliklə bizim xalqımız dini cəhətdən parçalanmış oldu. Dini cəhətdən parçalanma xilafət dövründə bu artıq qabarıq bir üzə vermədi. Bizim dövlətlərimiz yarandıqdan sonra, yerli dövlətlər yarandıqdan sonra həmən o kilsələrin mübarizəsi ərazi iddiaları dövrünə qədəm qoydu. Gürcü Pravoslav kilsəsi, Alban kilsəsinin varisi kimi Azərbaycanın şimal-qərb torpaqlarını ələ keçirmək, açıq ərazi iddialarına başladı. Məsələn, İberiyadan 4-cü David hücum elədi, Tiflis əmirliyini süquta uğratdı. Yəni, bununla da keçmiş Albaniyanın ərazisi, Ərəb dövründəki Aranın ərazisi olan Tiflis, onun ətrafındakı ərazilər artıq o Pravoslav kilsəsinin, Alban kilsəsinə sahib çıxmaq, deməli, Gürcü hakimləri tərəfindən yerilən siyasət nəticəsində ərazi iddialarının əsası qoyuldu. Və sonralar, bax görürsünüz, bu yaxın zamanlarda bəzi Azərbaycan-Gürcüstanın tarixi qardaşlıq əlaqələrini gözü götürməyən qüvvələr, görürsün, ortada David Qarajı məsələsi qaldırırlar filan. Bunların heç bir əsası yoxdur. Əsas ondan ibarətdir ki, xilafət dövründə bir xilafətdən sonra Tiflis Əmirliyi adından dövlətimiz olub bizim. Bu 300 il, 400 ilə yaxın ayrıcına dövlət qurumu olaraq yaşayıb. Ona görə də bu tarixlər doğru araşdırılmalı. Doğru düzgün araşdırılanda biz tariximizə sahib çıxırıq. Bu bir tərəfdən isə Erməni Qriqoryan kilsəsi. Mən onu deyim ki, təkcə xilafət dövründəki biz o İlyanın məktubunu oxudum. İndi təzə mərhələ başlandı. Alınmadı Erməni Qırqaryan kilsəsinin siyasəti, xilafət dövründə Alban kilsəsini ləğv eləmək baş tutmadı. Belə olduqda artıq Van gölü sahillərində kiçik Erməni knyazlığı qüvvələrini səfərbər edərək Azərbaycan ərazisinə hücum eləmək. Dəbilə hücumlar, Naxçıvan istiqamətində hücumlar, bax bu dövrün bizə yadigarı
Sacilər dövlətinin dövrü, Şəddadilər dövrü. Bu iki dövlətin tarixini mən xüsusi qeyd eləmək istəyirəm. Sacilər dövründə Əbu Sac Divdadın oğlanları Yusuf İbn Əbu Sac, Məhəmməd İbn Əbu Sac. Bunlar Azərbaycan tarixində olduqca mühüm rol oynadılar. Bütün Azərbaycan tarixi torpaqları Sacilər dövlətinin tərkibində o Dədə Qorquddakı xəritə əhatə olunan o ərazilərin hamısı Sacilər dövlətinin tərkibində birləşdi. Və Sacilərin dövründə Sacı hökmdarları Van Gölü sahillərindən Azərbaycan ərazisinə hücum edən erməni qüvvələrini darmadağın elədilər və erməni hakimlərini də məhv elədilər. Yəni bu Sacilər dövründə artıq bu ərazi iddiaları məsələsi Qırqaryan kilsəsinin dini iddiaları ərazi iddialarına çevrilməyə başlayır. Bu vacib məsələdir. Və Şəddadilər dövründə bu bizim üçün son dərəcə ibrətli faktlardan biridir. Şəddadilər də sonradan Səlcuq hökmdarlarının yürüşünü məmnuniyyətlə qəbul etdilər. Onlarla dostluq əlaqələri yaratdılar və qərbdən Gürcüstan tərəfindən Azərbaycana ərazi iddiasının olan hücumların qarşısını aldılar. Gəncənin müdafiəsini təşkil edilər. Və bu dövrdə artıq böyük gələcək erkən Azərbaycan intibahının Kamran müəllim əlamətləri görünməyə başladı. İndi Yaqub müəllim, erkən intibaha keçməzdən öncə bu dövlətlər içərisində uzun müddət bərqərar olmuş Şirvanşahlar dövlətinin də adı var. 861-ci ildə Şirvanşah Məzədilər dövlətinin əsası qoyulur. Şirvanşahlar dövlətinin bu dövrdə meydanə gəlməsi, bunu çoxları birbaşa ərəblərə bağlayırlar. Bu doğru fakt deyildir. Çünki aydın məsələdir ki, ərəb canişinləri idarə edirdilər. Mənşəli, bəli, idarə edirdilər. Məzədilər Yezidinin nəslindən Məzədilər sülaləsinin hakimiyyəti başlayır. Amma bu hakimiyyət Ərəb hakimiyyəti deyildi artıq. Bu hakimiyyət Azərbaycanda, Azərbaycan türklərinin içərisində köçürülən Ərəb qəbirlərinin hamısı çox keçmədən əriyib getdilər. Və iz tarixdə əlbəttə iz qalır, araşdıranda tarixin dərin qatlarında bunlar üzə çıxır. Amma qaldı vahid xalq olar Azərbaycan xalqının tərkibində əriyib getdilər. Amma Şirvanşahlar dövləti Azərbaycanın dövlətçilik tarixində bir də mərkəzləşmiş Səfəvilər dövlətinin yaranmasına qədər uzun sürən bizim dövlətçilik tariximizdir. Bu dövlətçilik tarixinin çox incə məqamlarından biri Azərbaycanın şimal torpaqlarının qorunub yadellərdən saxlanmasında xüsur rolu var Şirvanşahlar dövlətinin. Şirvanşahlar dövlətinin İbrahim Dərbəndi kimi görkəmli hökmdarı var. Biz bunların hamısını Gürcüstanla əlaqələrdə bizim torpaqlarımızın qorunub saxlanmasında Şirvanşahlar dövlətinin olduqca böyük əhəmiyyəti var. Amma Şirvanşahlar dövlətinin bizim erkən orta əsrlərdə biz gələcəkdə o məsələdən danışanda mən məsələn insan təəccüb eləyir. Nə qədər böyük mütəfəkkirlərimiz, məsələn Xaqani, onun həyatı bir Azərbaycan tarixində ibrətli bir həyat yoludur. Nə qədər məşəqqətlərdən keçərək Azərbaycan xalqı üçün, doğma xalqı üçün zəngin irs qoyub. Mənim yolum Bağdada düşdü. Məsələn Mədayan xarabələrində o yerlərdə görüb qəsidəsini, əsərlərini yazıb, ölkənin cənubunda Təbrizdə, Surxab qəbristanında abidəsi ucaldılır. Çox Azərbaycanın ibrətli tarixidir, Şirvanşahlar dövlətinin tarixi və lazımca düzgün öyrənilməmiş tarixidir. Bu tarixin öyrənilməli məsələləri olduqca çoxdur. Və buradan, Yaqub müəllim, keçid eləyək, bayaq siz elə əslində qeyd elədiniz intibaha, Azərbaycan intibahına, çünki bilavasitə dövlətçilik ənənələrinin möhkəmlənməsində Azərbaycan intibahının böyük rolu oldu. Düşüncə tərzi, mütəfəkkirlər yetişdi. Bax, elə prezident də bu günlərdə 2021-ci ilin Nizami Gəncəvi ili elan etdi. Gəlin bu barədə danışaq. İntibah Azərbaycan şüurunda, təfəkküründə və tarixşünaslığında. Kamran müəllim, mən uzun zaman Azərbaycanın demək olar ki, əksər ali məktəblərində dünya tarixini tədris eləmişəm, o cümlədən Avropa tarixini. Və həmişə də qəlbimin dərinliyində bir narahatlıq vardı ki, biz Boccaccio-nu, Petrarca-nı, İtalyan intibahını uşaqlarımıza öyrədirik. Bu, dünya tarixinin çox ibrətli səhifələrindən birisidir.
ve 14. əsrde, 15. əsrde İtalyan intibahını uşaqlara tədris edildiğinde tələbələrə baxırdım ki, İtalyan intibahının kaldırdığı məsələlər, Dekameron'da kaldırılan məsələlər, bütün bu məsələlərin hamısı nə vaxt Azərbaycan ədəbiyyatında Nizaminin yaradıcılığı yadıma düşür, deyirdim, nə vaxt biz Azərbaycanın tarixdə, dünya tarixində Azərbaycan intibahını tədris eləyəcəyik. Və fikrim də bu erkən feodal dövlətlərdən sonra bizim Azərbaycan tarixində erkən Azərbaycan intibahı dövrü başlayır. Və buna görə də mən Azərbaycan tarixi intibah dövrü adlı kitabçamı da yazdım. O kitabı da mən Los Angeles'a qədər dünyanın müxtəlif yerlərini nəşr etdirmişəm. Ona görə də mən düşünürəm ki, biz erkən Azərbaycan intibahına ayrıcına veriliş həsr eləyək. Çünki erkən Azərbaycan intibahı dünya tarixinin nadir hadisəsidir. Kamran nadir hadisədir ona görə ki, erkən Azərbaycan intibahı təkcə Azərbaycan intibahı bizim mədəniyyətimizin oyanışı deyildi. Erkən Azərbaycan intibahı eyni zamanda müsəlman intibahının çox mühüm tərkib hissəsidir. İslam renesansı. O renesansda Azərbaycanın çox mühüm xidməti, Azərbaycan alimlərinin, ziyalıların çox mühüm xidməti var və erkən intibahımızın zirvəsi də Böyük Nizamidir. O intibah sorular Nəsrəddin Tusi, Səfəvilər dövrü. Ona görə də mən çox arzu edirəm ki, biz gələn verilişimizdə erkən Azərbaycan intibahından bəhs eləyək. Yaqub müəllim, təşəkkür edirik. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.